Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Ev yerləşir Sabunçu rayonu Zabrat qəsəbəsində 307 nömrəli məktəbə yaxın məsafədədir. Ümumi 4 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi kupçadı, evin və torpağın qiyməti 130 min manat. Real alıcıya endirim mümkündür. Yolu asfaltdır, kanalizasiya sisteminin mərkəzidir, istilik sistemi kombidir, şəxsi özünə tikilmiş evdir. Həyətdə bir neçə meyvə ağacı da var, fasadı qabancıq daşlarından üzlənib. Məktəbə də çox yaxın məsafədə yerləşir. Daxil olaq evə. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə qonaq otağı yerləşir. Qonaq otağından sonra solda bir otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Sənədi qeyd etdiyim kimi kupçadır. Üçüncü otaq və girişdə dəhlizdən sağda isə mətbəx yerləşir. Qiymət 130 min manat. Real alıcıya endirim mümkündür. Yolu asfaltdır, kanalizasiya sistemi də mərkəzidir.